oynuyordu. Düzü Ereğra hücumcu Sivriç, hücumu Sivriç'ünde oynuyordu. Ve bu arada maç başladı. Maça başlayan taraf Neftçi'de əziz tamaşaçılar. Top oyuna yaxşı daxil edilməmişdi. Yəni Neftçi topu bundan ələ keçirdi. Ötürmə. Teldor Mütəllimov. Kvekveskir, Rəşad Sadiqov. Bir qədər əvvəlki epizodun təkrarıdır. Və biz Teldor Mütəllimovun əlinə dəymişdimi? Bəlkə Burak Ustan. Sanki dəymiş. Araz Abdullayev, Georgi Navalovskiyə mani olmağa çalışır. Navalovski ötürməsi nedir cərimə meydançasına? Başla zərbə gələcəkmi? Başla zərbə və Bezos olsun. Biz az öncə söylədiyimiz fikirdir. Bu isə bir qədər əvvəlki epizodun Bezos olsun. Mükəmməl sevinin təkrarı. Ürfanla Teylur yerlərini dəyişiblər, cinalları dəyişiblər. Gün zərbəsi Araz. Hakimlər siyasında. Neftçinin hücumunu izləyə fikrimi tamamlayacağım. Rəhman Acıyev birbaşa qapıya zərbə yumruqladı Bezatosunu. Qaydan top. Cavid İmanverdiyev. Folbrecht'in zərbəsi top qapıdan aralı. Təhlükə hələ sovuşmayıb Neftçi üçün. Qəbələ hücumunun ikinci dalğası. Kvekveskirinin zərbəsi və top qapıdan aralı keçir. Və hakim davam işarəsi verir. Təhlükəli ola bilər. Namiq Ələsgərov zərbəsi top qapının üstündən keçir. Çox təhlükəli hücumuydu. Cəmə zərbəsini yerinə yetirir. Fəhmin Muradbəyli qaydan top. Əla fürsət və hesab açılır. Qəbəli hesab açır. Subotic. Subotic. Subotic yenidən qayıtdı və yenə gol vurdu. Çox maraqlıdır. Bir anlıq durdular Neftçi müdafiəsində. Təkrar mənə maraqlıdır. Maraqlıdır İlxan Abdullayevin. Oyundan kənar. Vəziyyət var idimi? Bir daha həmin epizodu xahiş edək rejissorumuzdan. Bir daha, çünki orada Neftçi futbolçusunda topu uzaqlaşdırarkən topu oyuncular Stankovic-dən geri qayıtdı. Artıq Cinan müdafiəçilər çox tez-tez irəli gedəcəklər. Əla zərbə mövqeyi var. Folbrecht-in zərbəsi. Cavid Hüseynov, Kvekveskiri. Və bu da son. Bitti. Qəbələ qələbə qazanır. Minimal hesablı qələbə qazanır.